ötən əsrin 60-cı illərində özüm üçün hazırlamışdım. Bu vaxta qədər onlara əməl edirəm, onlar məni bu mərtəbəyə çatdırıblar. Əgər Azərbaycan müəllimləri bu üç nəsiyyətə əməl etsələr, onlar məndən də uzağa gedəcəklər. Birinci nəsiyyət. Uşaq aləminin hüdudsuzluğuna inan. İnan. Yəni, inanın ki, uşağın aləmi çox böyük, hüdudsuz bir məkəndir. Burada onun kitabından olan, məsələn, 10 məsləhət falan, yaxud da ki, tövsiyələr, onların sayı çox, sadəcə burada yığcam şəkildə bu üçündən söhbət. Bu bir mənalıdır. Fəhimsiz uşaq yoxdur. Fəhimsiz müəllim var. O müəllim fəhimsizdir ki, bu həqiqətə inanmır. Qoy bugün bu uşaq mənim üçün məhdud qabiliyyətli olsun. Yəni, demirik ki, istedadsızdır, aynən şuluq elədi, otaqdan çıxır, get valideynin gəlsin. Bu tipli şeylər bu adama yaddır, bu fəlsəfəyə yaddır. Bunun dediyinə görə, müəllimin ustalığının əsası həmin o ən zəif və deyək ki, sinifdə belə ən belə də sırada axırda qoyduğumuz adamın şagirdin belə də dırnasında desək adam olmasına gətirib çatdırmasıdır. O deyir, müəllimin ustalığı onunla ölçülə bilər. Yaxşı uşağın nə var ki, saç uşağından oturub işləməyə nə var ki, otur, dur, əlbi qaldır, baş-başa asan. Ancaq deyir, ən o şıltağını, dəcəlini filanını haqq yoluna gətirmək. Bu, özünün də tarixinin, zamanında bir Gürcü dili müəllimi olubdur bunun. Bu, Gürcüstan əsildir, Rusiyada yaşayır. Onun bunun həyatında dönüş yaratdığını da öz kitablarında bildirir. Qoy bugün bu uşaq mənim üçün məhdud qabiliyyətli olsun, lakin o düşünən bilir, sabah bugünkü kimi olmayacaq. İnam məsuliyyəti artırır. Bu bir. İkinci nəsiyyət. Özünün ilahi tərəfindən yaradılmasına inanılmalı. Yəni, müəllim olan insan özünün bu missiyasına inanmalı. Əgər məktəbə dərs deməyə gəlibsənsə, əsl müəllim ol. İşıqlı müəllim ol. Bir deyim var, yəni müəllim onun verdiyi biliklərlə yalnız xatırlanmır. Müəllim özünün oturuşu, duruşu, davranışı ilə çox hallarda uşaqlara görürsən ki, yol göstərən bir insana çevirir. Uşaqlara müəllimdən işıq lazımdır. Sən özün də belə olmalısın. Özünü Tanrı inamı ilə uşaqlara həsr et. Kim axtarır, o tapır. Axtarmayan olanı da itirir. Üçüncü nəsiyyət, humanist pedagogikanın gücünə inan. Sevgi, xeyirxahlıq, mərhəmət, şəfqət pedagogikasına inan. Bu pedagogika çətindir. Hər məqsədə dərhal çatmaq olmur. Əlləri yana sallamaq isə günah olacaq. Bu üç nəsiyyətdir. Humanist pedagogika nədir məsələsini isə, indi mən zamanı çox almaq istəmirəm, yenə də həmin bu müsahibədə də ətraflı şəkildə bildirir. Humanist yalnız uşağın başını sığallamaq, aynəbirini ona içi verməmək, aynəbirini... Bundan deyil, humanist tamamilə başqa və bundan bağlı, bu məsələlərlə bağlı da mən inanıram ki, bizim bugünkü bu söhbətimizdə ətraflı fikir, ətraflı deməli söhbətlər olacaq. Bu işlə bağlı bizim həmkarların buraxdığı kitablar da var, mən onların bəzilərini gətirmişəm. Elə burada iştirak edən Faruq müəllim yazıldı, sonra humanist pedagogik aktual məsələləri. Yəni, Azərbaycan dilinə tərcümə olmuş materiallar da var və çoxlu sayda rus dilində olan materiallar. Biz əgər bu işləri inkişaf elətdirmək, genişləndirmək düşünürüksə, şübhəsiz ki, bizim əlimizin altında materiallara, kitablara ehtiyac var. Və əslində bu deyilən işlər, bunu da deyim, yeşinlaşdırım, yeni bir şey deyil. Bu Avanaşvili'nin özü də bütün çıxışlarında deyir ki, bu mən kəşf eləməmişəm. Sadəcə bəşəriyyətin bugünə qədər ortalığa qoyduğu ən müsbət təcrübələri yeni formada, yeni can verib bunlara. Bunları həyata keçirib. Uşağa daha dəqiq, belə həssas yanaşma ilə
gələcək nəslin deməli qurucularını, gələcəyin qurucuları olan nəslin yetişdirilməsinə xidmət etməyə çalışır. Bu biz bura bu məqsədlə toplaşmışıq. Mən əminəm ki, bizim həmkarlarla hamımız bir yerdə əminik ki, ümumən təhsilimizin daha yaxşı səviyyəyə gətirib çatması istiqamətində fərqli düşüncələr, yollar, imkanlar var. Onların içərisində bu da o prosesə çox böyük təkan verə biləcək bir faktor ola bilər. Biz indi Pedagoji Universitetdə yeni yanaşmalarla bağlı müzakirələr aparırıq. Bizim Pedagoji Forum deyilən bir platformu var, harada ki, ayda bir dəfə, iki dəfə təhsil ekspertlərinin iştirakı ilə müxtəlif mövzular ortalığa qoyulur, müzakirə olur. Yəni biz, baxın da, köhnədən gələn bir sistem ilə, onun da hətta biraz da pozulmuş formasında işimizi davam etdirir. Halbuki dünya dəyişir. Dünya tamamilə başqa bir düzəndədir. Əvvəlki vaxtlarda bizim burada mən yaşda olan insanların oxuduğu vaxtda olan tədris üsulları bugün üçün axıra qədər yaramır. Müəllim uşağa bilik verməlidir, işi artıq işə yaramır, çünki çox hallarda o biliyin mənbəyi açıq resursları var. Oradan da tələbə, uşaq, şagird gedib onları toplaya bilir. Müəllim daha çox hami, yol göstərən, bu informasiya selinin içərisində uşağa düz yol göstərən, hansı tərəfə yönətməli və sabahkı gündə bu informasiyalardan faydalı istifadə etmək imkanlarını ortalığa qoyan bir insana çevirilir. İndi baxın, inkişaf edə vəziyyətə gəlib çatıbdır ki, deyirlər, bugün məktəbdə oxuyan uşaqlar gəlib iş başına çatanda, bax, gəlib oxudurlar, təhsilini aldılar, universitetdə oxudurlar, gəlib demək ki, işləməyə var. Həmin o dövrdə olacaq ixtisasların 60% barədə bugün hələ bizim xəbərimiz yox. Yəni, bəzi hallarda biz, bu da təhsil ekspertlərinin dediyi bir fikirdir ki, biz bunu yalnız bizdə yox, Rusiyada, bizə yaxın ölkələrdə də müzakirələr nəticəsində gəlindən qənaətdir ki, çox hallarda biz keçmişin ehtiyaclarına uyğun olan mütəxəssisləri yetişdiririk, insanları yetişdiririk. O gələcəyinkini yetişdirmir. O gələcək isə nətər yetişdirmir. Onlardan biri, yolun biri hər tərəfli insanı yetişdirməkdir ki, bu insan olsun. O, öz növbəsində, artıq o bazanın əsasında özünün yolunu gəlib tapa biləcəkdir. Yoxsa biz indi konkret biliklər tutaqşının beynini aralayıb ora qoyacağımız təqdirdə o axıra qədər effektiv olmaya bilər. Bilirsiniz, müzakirə olunası işlər çoxdur. Mən birdən-birə bunların hamısını ortalığa qoymaqla belə biz məclisi də yormaq istəmirəm. Ancaq ki, məsələn, hamımız məktəb adamıyıq da, elə deyilmi? Məktəb, ali təhsillə, ali məktəbə daxil olmaqdan ötürü elə bir ki, yönəli bir vəziyyətə gəlib çatırdı. Məktəb, insan yetişdirməyə əvəzinə, heç nə, uşaq, o da yazıq neynəsin, hazırlaşıb ali məktəbə girməsdir. Gedir, repetitorlə, müəllimlə, məktəblə, filanla, mühəkənlə gəlsin, o imtihanları versin, keçsin. Darif çaslaşmalar və s. Ona görə də bir ümumi humanist yanaşma indi bu halda bu metoddan söhbət gedir. Ancaq ki, daha geniş dünyada belə liberal yanaşma deyilən bir üsul var. Bundan bağlı indi siz belə söhbət olacaqdır, onu da dinləyəcəksiniz. Gəlinən qənaət ondan ibarətdir ki, insan məktəbli humanist fazada bu humanitar biliklər, mədəni səviyyə, bunları əldə edəndən sonra artıq informasiyanın alınması ilə bağlı bir neçə ildən sonra heç kimin heç problemi olmayacaq. Artıq necə ki, bu telefondan hər şeyi götürmək olur,
Heç o telefona da ehtiyac olmayacaq. Bu yaxınlarda bir Yapon əsrli bir Amerikalı var, onun yazısında yazılır. Gözünü belə açıb bağlamaqla, fikrində keçən o şeyi, gözünün qırpmaqla artıq avtomatik olaraq beynindən keçəcək orə, o informasiya həmin gözünün qabağına gələcək və s. Təsəvvür eləmədiyimiz bir inkişafdan söhbət. Deməli, müəllimin rolu və məktəbin rolu yeniləşməlidir. Bu, məsələn, yalnız bir fakt, bir dənə bir misaldır. Ona görə daim yeniləşmək və dəyişmək məsələsini biz gündəmə gətirməsək, o ölkənin qarşısında duran o böyük hədəflər var, hansıları ki, xüsusilə sonuncu seçkilər ərəfəsində cənab prezident öz platformasında ortalığa qoymuşdu. O hədəfləri tam şəkildə yerinə yetirməkdə biz insan resursları sırasında çətinliklər çəkə bilərik. Nəsə, mən indi işin gedişi altında söhbət edəyərik, çünki daha çox diyaloq əsasında olan söhbət olacaq, mən ümid edirəm. İndi isə bir daha mən sizə bu havada bizim sözümüzü, dəvətimizi eşidib, buraya gəldiyinizə görə sizə təşəkkür eləmək istəyirəm. Bu, bizə belə xırda bir məsələ kimi görünməz. Biz həmkarlarla oturub danışanda bəzən belə danışır, belə bir fikirə qənaətə gəlir ki, məktəb, müəllim məsələsi faktik olaraq bugün Azərbaycanın milli təhlükəsizliyi məsələsidir. Müəllim kifayət qədər səviyyəli vəziyyətdə olmazsa, onun yetişdirdiyi adamlar da ona uyğun olaraq yetişəcəklər və onlar da cəmiyyətin ayrı-ayrı sahələrində faydalı olmaq imkanından məhrum olacaq. Yəni, faktik olaraq ölkənin ordu quruculuğuna bərabər olan bir məsələsidir. Bunu, yəni, bu ciddiyyətlə biz qorxalım. Bugünün də bu məsələlərlə bağlı biz söhbət edirik. Sabahsı gün başqa bir məsələ ilə bağlı söhbətlərimiz ola bilər. Pedagoji Universitet özünün missiyasını yalnız elə biz o adamları yetişdirək, bundan da qutardı, bundan bitmiş hesab eləm. Pedagoji Universitet Azərbaycanda 5 yerdə filialı olan yeganə ali təhsil müəssisəsidir. Azərbaycanın ən böyük təhsil müəssisələrindən biridir. Və ona görə də bizim həmkarlarla bircə gəldiyimiz qənaət ondan ibarətdir ki, Azərbaycan cəmiyyətinin yenilənməsində Pedagoji Universitet və Azərbaycan müəllimləri bütünlükdə təxminən 100 il bundan qabaq o böyük cümhuriyyət qurucularına qədər olan hələ dövrdə böyük Azərbaycanlıların o gördükləri işləri yeni mərhələdə, yeni formada görmək məcburiyyətindəyik. Bu bizim üzərimizdə olan bir işdir, biz mənəvi yükdür, biz bu işi görməliyik. Əgər biz ölkəmizi bu güclü dünya rəqabəti çərçivəsində daha layiqli yerlərdə görmək istəyirik. Azərbaycan vətəndaşını daha yaxşı yaşayışını təmin etmək istəyirik. Mən sizin hamınıza bir daha təşəkkür edirəm və günkü günümüzə də uğurlar diləyirəm. Sağ olun. Dəyərli Profesor Cəfər müəllim, əziz və hörmətli tədbir iştirakçıları, mən sizlərin hər birinizi rayonun icra başçısı cənab Asif Ağayevin adından salamlayıram və bugünkü bu oxunun işinə uğurlar arzulayıram. Çox sevindirici haldır ki, Tüzəli xanım qeyd etdiyi kimi artıq ötən il və bu ikinci dəfədir ki, rayonumuz böyük tədbirlərə ev sahibliyi edir. Bu gözəl tədbirlərin rayonumuzda keçirilməsindən Cəfər müəllim biləsiniz, biz çox məmnunuq və hər zaman ev sahibliyi etməyə hazırıq. Cəfər müəllim öz çıxışında ən dəyərli peşə daşıyıcıları olan müəllimlər haqqında fikirlərini söylədi, o önlərimizin fikirlərini söylədi, mən təkrarçılığa yol vermək istəmirəm. Doğrudan da gözəl bir mövzu, gözəl bir oxullar keçiriləcək. Bugün bu təhsil ocağında
və təqdim etdikcə proqramda adları qeyd olunmuş bizim dəyərli mühazirətçilərimizin adları qeyd olunduqca və o gözəl mövzuları biz dinlədikcə bir daha nəticəyə gəldik ki, bugün doğrudan da bizim bu oxularımız, bizim iştirakçılarımıza çox böyük müsbət, belə deyək, fikirlər bəxş edəcək bizim müəllimlərimiz. Bundan təkcə bizim yox demək istəyirəm, qonşu rayonlardan da iştirak edən bizim qonaqlarımız var. Onların hamısı bu dəyərli bilgiləri əldə etmiş, bəli, 12 rayon iştirakçıları əldə etmiş olacaqlar. Doğrudan da ən gözəl peşə, ən dəyərli peşə müəllim peşəsidir. Çünki alimi də alimidən, yaxşı həkimi də həkimidən, gözəl mühəndisi də mühəndis edən ilk müəllimdir. Çünki həmin gözəl peşəkarların əlindən tutan, ilk dəfə A hərfini öyrədən müəllim olur. Gözəl şəhərlərimizdən biri qeyd etdiyi kimi, kiçik bir vərəqin üstə əyilib, 41 qələmi ikiniz tutaq. Ən boyda vərəqi kainat bilib, yazaq A hərfini səninlə ortaq. Mən sonralar bildim kimmiş müəllim, onlar da su içər, çörək yermiş. Varlığı tufanlı, üzü mülayim, onlar da bilmirəm deyə bilərmiş. Əziz müəllimlər, mən sizlərin hər birinizə, başda hörmətli professorun səfərlərim olmaqla can sağlığı arzulayıram. Asif müəllim adından sizləri bir daha təbrik edirəm və bugünkü keçirilən bu oxunun işinə uğurlar arzulayıram. Diqqətinizə görə Hörmətli rektorumuz Cəfər müəllim öz çıxışında proqramımızı sizə təqdim elədi, təşəkkür edirik. İndi isə təqdimatlara baxaq, elə həmin təqdimatlarda ilk təqdimatımız Qulu müəllim Novruzovun təqdimatıdır. Müasir pedagoqanın daşıyıcıları. Buyurun. Həmin o humanist pedagoqa mərkəzi, onların qərargahı yığışır. Burada əyləşənlər bir neçə nəfər. Azərbaycanda o deməli nişana layiq görmüş insanlardır. Yəni qılıncsız, qalxansız, çəkirəm demək istəyir. Hə, gündəlik. Bu quşunun şəkildir də, elə mi? Şamaxıda belə bir auditoriya qarşısında çıxış etmək, xüsusilə də Sabirin vətəni olan Şamaxıda bu tədbirin Cəfər müəllim qeyd elədi. Başlanacaq bir ənənənin əsasının qoyulmasında özünün də bir hesab eləyirəm ki, simvolik mənası vardır. Azərbaycandan mariflənmədə, elmin, təhsilin inkişafında yəni o Moğla Nəsirəddinçilərdən, Mirzə Cəlilən yanaşı, Mirzə Rəşbər Sabirin xidmətləri hər bir Azərbaycanlıya bəlmədə çıxdır. Mən hesab edirəm ki, bugünkü tədbirdən də ulu, böyük şairimiz Mirzə Rəşbər Sabirin həm də ruhu şadı olar. Şamaxıda ikinci dəfə belə bir auditoriya qarşısındayıq. Birinci dəfə də biz Rəsədxananın aksalında səhv eləmirəmsə, qonşu deyəsən iştirakçılar vardır. Gözəl bir tədbir keçirmiş. Səhv eləmirəmsə 2015-ci ildə. Bugünkü tədbir proqramda qeyd olundu. Adı siz biraz fərqli görsəniz, yəni sizə qəribə gəlməsin. Məzmun bilavasitə Cəfər müəllim humanist pedagogikadan başlayıb insan hazırlığına qədər gəldi. Mən o prosesi biraz dərsinə, bugünkü dərsinin problemləri. Demək olar ki, bu təqdimatın ayrı-ayrı aspektlərini Cəfər müəllim toxundu və qeyd elədi. İndi bəzi məsələlərlə bağlı həm də reqlamenti nəzərə alaraq bildiyimə görə 20 dəqiqə vaxt verilir bizə. Çalışacağım ki, bu müddət ərzində bəzi bizi narahat edən və məsələləri sizlə bir yerdə baxa bilək. Biz çox eşidirik bilik, biliklərə əsaslanan təsir, bilik vermək. Açıqda deyim, özümüz məktəbdə oxuyanda da müəllimlərimizdən, olduğumuz təhsil müritindən, elə indinin özündə də iş ali məktəblərində, yəni orta məktəblərinin özündə də gedən prosesdə gəlin etiraf edək ki, işimiz bir iş verməkdir. Amma təhsil ekspertləri dünyanın yəni gələcəyini bu sürətli inkişafı proqnozlaşdıran mütəxəssislər qeyd edirlər ki, bilik vermək missiyası artıq ötən əsrin 50-60-cı illərində
başlıca missiyasını yerinə yetirmişdir. Təəssüflər olsun ki, bu gün dünyanın dəyişməyi, böyük sürətlə dəyişməyi bu məsələləri daha qabarıq şəkildə ortaya qoyub, daha ciddi şəkildə aktuallığını ortaya qoyub. Ona görə də biliklərə əsaslanan təhsil, biliklərə əsaslanan təlim mühiti gələcək üçün, yəni yeni nəslin formalaşdırılması üçün Azərbaycanın rəqabət qabiliyyətli yeni nəslinin formalaşdırılması üçün yəni açıq etiraf edib bizə heç nə vəd etmir. Bəs onda nə etməliyik, hansı yolu seçməliyik? Bu barədə ayrı-ayrı auditoriyalarda, müxtəlif belə deyim, dərcilərdə, qəzetlərdə, televiziya efirlərində kifayət qədər məlumatlar dinlənilibdir, kifayət qədər maarifləndirici proqramlar verilibdir. Bugün artıq belə deyək, yaddaşdan beyin həmləsinə keçid dövrüdür. Bu artıq bu mərhələni biz bəlkə də geridə qoymuşuq. Əslində biz yeni 1999-cu ildən bəri aparılan Asif Cahangirov, hörmətli Asif müəllim buradadır. Bu işə vaxtlar Dünya Bankının təsiri ilə Beynəlxalq İnkişaf Assosiasiyası ilə bircə Azərbaycan hökumətinin apardığı təhsil islahatı layihəsində yeni məzmun hazırlandır, qiymətləndirmə kriteriyaları hazırlandı. O vaxt artıq ənənəvi təhsildən qopub, daha mütərəqqi, Cəfər müəllim bayaq qeyd elədiyi kimi də hər tərəfli inkişaf etmiş bugünkü cəmiyyət üçün, bugünkü sosial mühit üçün, Azərbaycan gələcəyi üçün bütün vətəndaşların hazırlanmasına xidmət edən bir proqram, kurikulum hazırlandı. Amma çox təəssüflər olsun ki, bu kurikulumun mahiyyətinin nə olduğunu, yaxud onun icra olunmasının, yerini yetirilməsinin qarşıda qoyulan, kurikulumda qarşıda qoyulan məqsədlərə çatılmasında kifayət qədər ciddi maniyalar oldu. Bəlkə də müəllimlər arasında, təhsili idarə etmə qurumları arasında, açığını desək ilə məktəb direktorlarının özündə bu məsələ barədə mövqeyi lazım olan, gözlənilən nəticələri əldə etməyə imkan vermədi. Biz baxmayaraq ki, biz artıq ikinci 10 illikdir ki, yaddaş məktəbindən, təfəkkür məktəbindən keçid barədə danışırıq. Hətta biraz irəli gedərək, indi artıq təfəkkür məktəbindən də təxayyül məktəbindən getmək barədə danışırıq. Nəzərə olaraq bu danışıqlara, müzakirələrə baxmayaraq, təəssüflər olsun ki, bu gün sinif otağında baş verən proses gələn etiraf edək ki, yaddaşa əsaslanan təhsildir. Burada məktəbin, müəllimin iradəsindən asılı olan bir proses də vardır. Hər bir müəllim burada deyə bilər ki, yaxşı bu müəllim yaddaş ilişki verməkdəsində eləyək. Bizim uşaqlarımız, burada hürmətli rektorumuz da qeyd elədi, imtihan verməlidirlər, ali məktəbə qəbul olmalıdırlar. Bunsa bir yolu vardır. Daha doğrusu bizim məktəb təhsil fəaliyyətinin nəticəsini ölçən tərəzimiz təəssüflər olsun ki, yaddaş əsaslanır. Amma yaddaşdan beyin həmləsinə keçid bu yeni pedagogikasının əsas istiqamətlərindən biridir. Standartlaşmadan fərdləşməyə, yəni hər bir uşaq üçün biz eyni fərdi yanaşma müəllim üçün bəli, əlavə bacarıq tələb edir, əlavə səriştə tələb edir. Təhsil prosesinə cəlb olunan uşaqların hər birinin potensialına, maraqlarına uyğun olaraq humanist pedagogikada da elə amanaşqı bir özü də bu seminarlarda qeyd edir ki, səriştəsiz uşaq yoxdur, istedadsız uşaq yoxdur. Müəllim peşəkar olmalıdır, müəllim ustad olmalıdır ki, hər bir uşağın malik olduğu, daşıdığı o missiyanın potensialı o üzə çıxarsın və qeyd edəsin. Və son 10 illiklər, 10 illiklər ərzində STEM bilikləri barədə çox danışıldı, xüsusilə də qərbdə. Yəni, bunu açıqlamasını deysək, science, texnologiya, elm, təbiət elmləri, texnologiya, mühəndislik və riyaziyyat sözlərinin ingilis dilində baş hərflərdir. Science, technology, engineering, mathematics bilikləri. Və qeyd edeyim ki, qərb ölkələrinin özündə də, hətta Barack Obama'nın birinci prezidentliyi dövründə də belə, STEM əsaslı təhsilə, xüsusilə deyim, bu texnologiya, dəqiq elmlər sahəsində təhsilə xüsusi önəm verilməsi, bu barədə xüsus diqqət yetirilməsi qeyd olunurdu. Sonradan Amerika Birləşmiş Ştatlarının təhsil
ekspertleri, təhsil mütəxəssisləri Amerika prezidentinin bu mövqeyini nə qarşı çox ciddi belə deyim mövqe ortaya qoydular. Tənqidin yanaşma nəticəsində onun özü belə sonralarını da etiraf edəcək. Xeyr. Bugün STEM yalnız dəqiq elmləri öyrətmək, bu fundamental elmləri öyrətməklə gələcəkdə Amerikanın rəqabət qabiliyyəti aşağı düşə bilər. Və çıxış yolu kimi STEM üstəcəl 21-ci əsr bacarığı var. Yəni bugün uşaqlara biz əlavə bacarıqlar verməliyik. Əslində yeni kurikulumda da, ümumi təhsilin dövlət standartlarında da Asim əlim bunlar hamısı nəzərdə tutulubdur. Nəzər olaraq çox gözəl orada ideyalar vardır. Yaxşı dünya təcrübəsindən götürülmüş orada vətəndaş yetişdirmək, bacarıqların formalaşdırılması üçün strateji də var, prinsiplər də vardır. Amma nədənsə bunun səbəblərini bəlkə özümüz də bilirik. Bunu nəinç rayonlarda, kəndlərdə, Bakı şəhərinin özündə belə hələ məktəblərin hamısına daşıya bilməmiş və bu prosesin lazımı qeydədə baş verməsinə biz nail ola bilməmişik. Bax, dünyanı dəyişdirən insanlardan xüsusilə birinci iki insan ayrı-ayrı yerlərdə, xüsusilə də UNESCO-nun müxtəlif hesabatlarında Microsoft-un prezidenti hazırda bu beynəlxalq qalmaqlarda Allah'ın Facebook-un burcusu Zuckerberg'dir. Obama haqqında dedik. Bunların hamısının ümumiləşmiş belə bir fikirləri vardır ki, həyatda uğur qazanmaq üçün dövlətin, cəmiyyətin, millətin rəqabət qabiliyyətli olması üçün mütləq əlavə bacarıqlar lazımdır. Biliş əsaslı təhsil gələcək üçün elə də yaxşı şeylər vəd etmir. Bəs 21-ci əsr bacarıqları nədir? Burada mənbədə də bir müxtəlif bu arada bacarıqla 21-ci əsr bacarıqları barədə axtarış aparsanız, çox saylı siz mənbələrə rast gələ bilərsiniz. Çox saylı müxtəlif variasiyalara rast gələ bilərsiniz. Onlardan sadəcə olaraq Economics dərcisinin o intelligence araşdırma, intellect bölümünün belə bir 2015-ci ildə apardığı tədqiqat vardır. O tədqiqatın gəldiyi nəticələri icazənizlə sizə təqdim edeyim. Oxuma, hesab bu ənənəvi olaraq, yüzilliklər boyu, yəni təhsil prosesi mövcud olandan müəllimin uşağa öyrətdiyi bacarıqlardır. Bu bacarığı, yəni etiraf edək ki, biz kifayət qədər mükəmməli ilə Azərbaycan müəllimi, Azərbaycan məktəbi öhdəsindən gəlib də bu gündə bu misiyanı yerinə yetirir. Xarici dillər artıq nə vaxtsa ola bilsin ki, o dərəcədə önəm daşıya bilməzdir, bu dərəcədə yəni 21-ci əsr bacarıqları sırasında yer qarışım yazdı. Artıq qlobal bir cəmiyyətin biz üzvləriyik. Xüsusilə də Azərbaycanın Avropa İttifaq məkanına, bütövlükdə beynəlxalq inteqrasiya açıq olması və Azərbaycanın xarici siyasət kursunda cənab prezidentin bəyan etdiyi bu barədə bərabər tərəfdaşlıq, hər tərəfli bərabər tərəfdaşlığa hər bir ölkə ilə, hər bir beynəlxalq təsisatla açıq olması, hətta Azərbaycanın özünün bu sahədə özünün bir xüsusi strateji olması, böyük beynəlxalq regional səviyyələr tədbirlərlə ev sahibliyi etməsi artıq bu məsələdə inteqrasiyanı kifayət qədər aktual edir. Növbəti, artıq buradan başlanan bacarıqlar bizim verməli olduğumuz, amma təəssüflər olsun ki, Azərbaycanda təhsil mühitinin iştirakçılarına formalaşdıra bilmədiyimiz bacarıqlardır ki, problem həll etmə, uşaqlarımızı problemlərlə üz-üzə qoymaq, onlara problemin həll yolunu öyrətmək, komandada iş. Gəlin etiraf edək ki, ətrafımızda belə insanlar kifayət qədər görmüşük. Biliklidirlər, çox səriştədirlər, bacarıqlıdırlar. Amma üç nəfərlə bir yerdə işləməkdə çox ciddi problemləri yaradır. Komandada iş bacarıqları yoxdur, formalaşmıyordur. Hətta bu göstərilən bacarıqların formalaşması üçün bizim hazırçı kurikulumda da kifayət qədər yəni istiqamət də vardır, bu məqsədlərin reallaşdırılması da vardır. Amma yenə də deyirəm, siz özünüz nəticə çıxarın ki, bu proqram bacarıqları nə dərəcədə yerinə yetirir. Ünsiyyət. Hər birimiz biz danışırıq, hətta prezident təqaüdçüləri, yüksək bal toplayan bizim tələbələrin doğrudan mı özünü ifadə bacarıqları yetərli səviyyədədir? Sizi qane edirmi? Onların danışığı, öz fikrinə aydın, doğru, dürüst, səriş şəkildə ifadə etməsi və s.
tənqidi düşüncə, öz müstəqil, obyektiv fikirlik, kreativlik, yaradıcı, yəni fərqli düşünmək bacarığı, standart düşüncədən kənar çıxmaq, rəqəmsal savadlılıq, yəni bugün kompüterdən istifadə etmək, yaxud virtual aləmdə alətindən, sosial mediada iştirak, bunlardan heç kəs öyünə bilməz, heç kəs mənim bu bacarıqlarımı patlayə bilər, fəxr edə bilməz. Bu, sadəcə gündəlik həyat tərzinin bacarıqlarında olduğumuzun, necə ki, televizorun evdə bir düyməsini basa bilirik, xaradəmliklə qapısını açıb oradan ərzabı götürə bilirik. Yəni, rəqamsal salatlılıq bu dərəcədə insan həyatı üçün artıq bir həyatın bir parçası olmuşdur. Liderlik, emosional intellekt və sahibkarlıq. Hər halda, yenə də deyirəm, 21-ci əsr bacarıqları üçün bu bacarıqların sırası, adı, tərkibi müxtəlif mənbələrdə müxtəlif bir görə bilərsiniz. Burada emosional intellekt üzərində mən dayanmaq istərdim. Təhsil alanın, təhsil mühitinin prosesinin iştirakçısının mənəvi dəyərlər daşıması. Ümumiyyətlə, cəmiyyətdə sosiumda özünə yer tutması, davranışı, onun daşıdığı dəyərlər bilavasitə bu emosional intellektlə ölçülən bu bacarıqlardır. Bilişli olmaq niyə yetmir, niyə yetərli deyil? Bu barədə Amerika Birləşmiş Ştatlarının kollecilər və universitetlər asosiasiyası tərəfindən hər il yüzlərlə tanınmış böyük şirkətlər, işə götürənlər tərəfindən, işə götürənlər arasında keçirdiyi belə sorğular vardır. O sorğularının nəticələrini mən sizə təqdim etmək istəyərdim. Siz orada görəcəksiniz ki, biliyin bugünkü, yalnız biliyin daşıyıcısı olmaq nə qədər yarımçıq formalaşmaq, yaxud nə qədər yarımçıq formalaşdırmaq deməkdir. Bizim qarşıda qoyduğumuz məqsədlərimizdən, hədəflərimizdən nə qədər uzaq olduğumuzu göstərəndir. İşə götürənlər, böyük şirkətlər 93% hesab edirlər ki, iddiaçıların tənqidi düşüncə, öz fikirlərini sərbəst ifadə etmə və mürəkkəb situasiyalarda həll etmə bacarıqları onların diplomda göstərilən ixtisaslarından çox-çox vacibdir. Rəqəmə baxın, 93%. Maraqlı deyil, diplomda nə yazılıb, nəyi bitirmişsən. Mənə bu bacarıqlar lazımdır. Bugünkü dünya bunu tələb edir. Onların 85% hesab edirlər ki, məzunlar dar ixtisasla bağlı konkret biliş və bacarıq